Maştağada mərkəzi yola çox yaxın məsafədə kubcalı 4 otaqlı həyət evi satılır. Kommunal və kombi xətləri çəkilib, sənəd həm evin, həm torpağındır. Qarşısında eyvanı da var. Sağ tərəfdən evin arxa hissəsinə və zirzəmi hissəsinə keçid mümkündür. Evin yanında yeni proyektdə əlavə evlər də var. Qohum ailələr üçün uyğundur. Qiyməti 95 min manat, sənədi kubcadır. Maştağa notariusuna və mərkəzi yola yaxın məsafədədir. Eyvanı, dəhliz, pol laminatdır. Sağda mətbəx, pəncərəsi həyətə baxır. Bir yataq otağı. Dəhlizin sonunda sağda ikinci yataq otağı. Hamam və sanitar qovşağı. Üçüncü otaq və qonaq otağı. Qiymət 95 min manat, sənəd kubca, yerləşmə yeri Maştağa qəsəbəsi.